Respublika dərəcəli futbol hakimi Xosrov Kərimov bizimlədir. Xosrov mənim, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Tofiq Bəhramovun adı çəkiləndə ümumiyyətlə Xosrov müəllim yada dərhal iki şey düşür. Onlardan biri 1966-cı ildə dünya çempionatının final görüşü, digər isə məhz Respublikamızda Tofiq Bəhramovun adını daşıyan stadion. Əvvəllər ümumiyyətlə beynəlxalq dərəcəli hakim olmaq heç də asan məsələ deyildi. Tofiq Bəhramov hakimliyə necə başlayıb ümumiyyətlə? Bildiyimiz kimi o ilk öncə futbolçu kimi karyerasına başladı, lakin bilinən səbəblərdən yarıda qoymaq məcburiyyətində qaldı. Bəli. Siz düz buyurursunuz, əvvəlcə bir futbolçu kimi fəaliyyətə başlayıb Tofiq Bəhramov. Neftçi komandasında da o müdafiəçi kimi çıxış eləyirdi. Sonra bu oyun zamanı ağır bir zədə aldı ayağından. Ona görə də daha futbolçu kimi iştirak edə bilmədi oyunlarda. Ancaq futboldan ayrılmaq o adam üçün ağır bir cəza idi. Ona görə də o hakimlik etməyə başladı. Qısa bir müddətdə də tanınmış hakim kimi o vaxtı SSR məkanı idi axı. SSR birinciliyini idarə etməyə başladı. Bəli, bəli. Həm də bu oyunları idarə eləyə-eləyə yüksəlişə doğru getdi. Axırda da FIFA arbitri oldu. Bəli. Beynəlxalq dərəcəli futbol hakimi. Sonra da onu deməli xarici oyunları idarə etməyə dəvət eləyirdilər. Tez-tez bu Çempionlar Liqası, UEFA Kuboku, bu oyunların hamısında iştirak eləyirdi. Bir də əsas da onu deməli məşhur eləyən bir hadisə oldu. Bəli. 66-cı ildə. İngilislərlə almanların oyununda Tofiq müəllim yan xətt hakimi idi. Orada bir qol vuruldu. Deməli, ingilislər bir qol vurdu. Hakim, mərkəzdəki hakim çaşbaş qaldı. Bəli. Bilmədi ki, hansı tərəfi göstərsin. Həm məsafə cəhətdən uzaqda idi, həm də qol vurulduğu anda top qapı tirinə dəydi, aşağı xəttdə dəydi və bəli, burada bir sirli, müəmmalı məqam yarandı ki, bunu da yalnız yan xətt hakimi açıqlaya bilərdi, izah edə bilərdi. Bəli. Tofiq müəllim də onu dəqiq görmüşdü, özündə inamı var idi. Bəli. Baş hakim ona tərəf qaçır, gəlir, onun qarşısında dayanır. Tofiqdən soruşur ki, Tofiq müəllim, mən haranı göstərim, mərkəzi göstərim və yaxud da qapıdan zərbə göstərim, nə göstərim? Bu da qətiyyətlə göstərir ki, mərkəz. Bəli. Sonra həmin, deməli, oyun qutardıqdan sonra, həmin oyunda ingilislər 4-2 hesabı ilə qalib gəldilər. Oyun qutardıqdan sonra bunlar, deməli, video təkrara baxırlar, kasetə, baxanda həmin qol vurulan anda təkrar-təkrar onu yavaş-yavaş göstərirlər, dayandıra-dayandıra. Tam orada dəqiqliklə görürlər ki, top həqiqətən də qapı xəttindən içəri dəyir, sonra qapıdan çıxır. Amma nədənsə almanlar bununla razılaşmırlar? Almanlar ondan elə həmişə razılaşmadılar. Bəli. Amma həmin təkrara baxandan sonra baş hakim durdu ayağa, gəldi Tofiq müəllimdən görüşdü. Bəli. Dedim, mən sizə inanırdım ki, siz səhv etməyəcəksiniz. Bəli. Həqiqə də o qol düzgün vurulmuşdu. Oyundan sonra da, o final oyunu idi də, orada İngilislər dünya çempionu oldular. Kraliça onları qəbul elədi. Bəli. Yeganə hakimdir ki, ona qızıl fit hədiyə etdi kraliça. Bəli. Yəqin ki, onun o indi şəxsi koleksioner kimi saxlayır da müəyyən ilə. Orada yəqin ki, saxlanılır. Bəli, bəli. Bir də ki, Tofiq müəllim ömrünün axırına qədər futbola sərf edərdi, elə ömrünü demək olar ki. Deməli, biz hakimlər seminara çağırılırdıq. Bəli. Deməli, bir həftəlik seminar keçirirdilər. Bəli. O mərkəzdə Bakıda olurdu. Neçə, deməli, bütün rayonlardan 40
5-50'ye yaxın hakimleri çağırırlar orada seminara. Orada imtihan verilirdi. Qatışdan da müəyyən şeyler var orada. Demek Tofiq müəllim həmişə nəzarət edirdi. Gəlirdi Bakıda bu Zaqulba deyilən yer var, gənclər mərkəzi idi o vaxtı. İndi o qədər də yaxşı fəaliyyəti yoxdur oranın. Orada deməli Tofiq müəllim gəlirdi. Nəyiniz çatmır? Hansı probleminiz var? Maraqlanırdı. Seminarda özü iştirak edirdi. Kimin nə sualı var, kimin nə bilmədi, nə başa düşmədisə, xahiş edirəm, sualınızı verin, mən sizə dərindən onu təhlil edeyim, izah edeyim. Yəni ki, o adam ömrünün axırına qədər özünü futbola həsr elədi. Həm də, deməli, o, həmin o sayılan qolu ki, o vurub, şey eləmişdi, qeyd eləmişdi, daha doğrusu saymışdı qolu. Onda İngiliz qazetləri yazmışdılar, hakim mərkəzi göstərir. Bəli. Onun haqqında məqalə çıxmışdı. Sonradan amma o özü futbol mənim həyatımdır. Belə bir bəli. Kitab da yazmışdı. Bəli. İndi həmin kitab yəqin ki qorunur. Bəli, bəli. Onun ardınca sənətli film də çəkilibdi Tofiq Bəhramov haqqında. Bəli. Sizin fikrinizcə demək olar ki, peşəkar bir futbol hakimi olmaq üçün mütləqdirmi ilk olaraq futbolla məşğul olacaq? Məhz Tofiq müəllim belə İnsanlardan idi ki, ilk olarak futbol kariyerası var, daha sonra ise futbol hakimliği ile məşğul olmuşdu. Burada nətər deyim, müəyyən məqamlar var. Bəli. Düzdür, futbol oynayan hər bir kəs, bəli. Hər bir futbolçu futbol hakimi ola bilər. Qayda qanunlarını bilir. Qayda qanunları bilir. Amma elə bir, belə bir şeyler de var ki, məsələn, futbol hakimi taksi sürücüsüdür. Bizde biri var idi. Bəli. Bakıdan idi. Teymur Vəliyev. Bəli. O taksi şoförü idi. Bakıda taksi sürürdü. Ancaq SSR çempionatını idarə edirdi. Özü də mərkəz hakim kimi. Və yaxud da müəyyən peşə sahibləri var ki, həkim var, futbol hakim olur, nə mühəndis var, futbol hakim bəli, olur. Bəli. Onlar düzdür. Futbolu ola bilsin ki, gənc yaşlarında oynayıblar, ancaq peşəkar olmayıblar, kulplarda çıxış eləmiyiblər. Ancaq futboldan qaydalarına başları çıxır. Və sonradan da onların daxilində olan futbol sevgisi onları bu addım atmağa vadar edib və onlar futbol hakimi kimi bəli, yetişiblər bəli. Və Azərbaycanda təmsil edirlər. Xosrov müəllim, bugün necə? Bugün Azərbaycanda futbol hakimləri yetişdirilirmi? Bizi layiqincə dünyada təmsil edirlərmi? Əlbəttə ki, indi də bu dəqiqə Azərbaycanda FIFA arbitrləri var, çox hakimlərimiz var. Deməli, Əliyar Ağayev, bəli. Anar Salmanov, deməli, bunlar xarici oyunları idarə edirlər, UEFA Kubokunu, Çempionlar Liqasının oyunlarını. Fariz Yusufov var, indi biraz o FIFA oyunlarına çağırılmır, Azərbaycan Çempionatını idarə edir. Bəli. O da vaxtilə bizim futbolu, hakimliyi daha doğrusu, xarici ölkələrdə çox təmsil edir. İndi ancaq Azərbaycan çempionatını edir. Yaxşı hakimlər var. Yəni ki, bir də o hakimliyə göstərilən qayğı həddindən artıqdır. Hal-hazır devirdə. Bəli. Bizim devirdə nətər idi? Biz elə bil ki, gedirdik futbola. Deyir ki, ged özün üçün forma düzəlt, köynəyi bir ayrı düzəlt, şortu bir ayrı düzəlt. Ancaq indi onlara elə gözəl formalar verirlər. Cürəbəcürə, cürəbəcürə formalar verirlər. O barədə bunların heç bir problemi yoxdur. Həm də qorunmaq cəhətdən. Bütün milisiyadır, məsələni, təcili yardımın özüdür olması əsas şərtdir. Əgər təcili yardım olmasa oyun başlamır. Qorunur, hakimlərimiz qorunur. İndi onların qorunması da yaxşıdır. Bizim devirdə çox var idi. Məsələn, gördün ki, hakimləri çox təhqir edirdilər, zorakarlığa məruz qalırdılar. Sıxışdırırdılar. Bəli, hər yerə gedəndə də məcbur olurdun ki, nə isə bir özünü qorumaq üçün gərək milisiyanı dəvət eləyəydin. Amma indi heç dəvət eləmək lazım deyil. Onlar özləri avtomatik olaraq gəlirlər stadiona. Nətər lazımdır, hər şey qorunur. Hakimlərin yetişməsi barədə
İndi ben sözün düzün deyirəm. Çünkü demesem de olmayacak. Onu deyim ki, bizim qonşu şəhərdir Mingəçevir. Orada hakimlerin yetiştirilmesi yüksek səviyyədədir. Demek olar ki, belki de 5-6 brigada var orada. Ki çempionatı idare edirlər onlar Azərbaycan birinciliyini. Yevlaqdan ancaq bir dənə də olsun hakim yoxdur. Bizdə bu inkişaf elətdirilmir. Yəni bölgələrdə zəifdir deyirsiniz. Bölgələrdə zəifdir, bəli. Ümumiyyətlə, Azərbaycanda futbol var. Çünki çox zaman bəzi insanlar deyir ki, Azərbaycanda futbol yoxdur. Necə bir mənalı yanaşırsınız bu fikrə yoxsa? Bunu futbol yoxdur demək heç cürə mümkün deyil. Çünki bizim çempionatımız keçirilir. AFFA, daha doğrusu AFFA'dan öncə ölkə rəhbərliyi buna nə qədər qayğı göstərir, bu qədər pullar ayrılır futbol üçün. Futbolçular necə? O qayğını geri qaytara bilir mi? O oyunlarda özlərini necə göstərirlər? O zəmindən deyirəm, futbol var. O barədə, onu düz deyirsin. Belə bir şey var da, indi əgər bizdə əvvəlcədən bu xaricdən olan oyuncuları gətirməsəydilər, mən deyərdim ki, 100% futbol var. Elə ki, biz Avropaya inteqrasiya etdik, onda bir bağlaca biz öz istedadlı futbolçuları arxa cəbhəyə göndərdik. Xariciləri qabağa çəkdik. Ona görə də bir bağlaca burada ləngimə gedir. Bəs yaxşı, nəyə arzulayardınız Azərbaycan futboluna? Azərbaycan futboluna nə arzulayardım? Gözəl futbol oynasınlar. Qarabağ kimi Avropa birinciliyində təmsil eləsinlər ki, Çempionlar Liqasında. İndi təzə məşqçimiz də gəlib, Qurban Qurbanov. Bəli. Hər halda onun özünün də dəst xətti var. Bəli. Milliyə də rəhbərlik eləyəcək. İndi zaman göstərər. Mən arzuluyorum ki, yaxşı futbolumuz olsun. Stadionlarımız dolsun. Xosrov müəllim, ümumiyyətlə Azərbaycanda futbol deyiləndə çoxlu mülahizələr var, fikir mübadiləsi aparılır. Kimlər isə Azərbaycanda futbolun yetərincə məqbul səviyyədə olmadığını düşünür. Ümumiyyətlə, göstərilən, həmkarım Aysel də vurğuladı, göstərilən önəmə, qayğıya, diqqətə futbolçuların necə deyilə bilməyənalı şəkildə yanaşmadığını vurğuluyorlar. Ümumiyyətlə, Azərbaycanda bir məsələni müzakirə edək. Azərbaycanda futbol üçün nə gərək edir? Çatışmazlıq nələrdən ibarətdir? Çatışmamazlıq dedikdə, ilk növbədə uşaq futbolundan başlayır futbol. Əgər uşaq futbolu inkişaf etmirsə, bizim gələcəyimiz yoxdur. Buradan 12, 13, 14, 15 yaşlı futbolçular, 16, 17, onlar U16, U17-də belə adlanır. Onlarda inkişaf varsa, deməli, futbolda da inkişaf olacaq. Qəbələdir, məsəl üçün deyirəm, Neftçinin özündə bazası var, Interdir. Bunlar bir dənə, deməli, Gəncədə bir baza var. O uşaq futbolunu yetişdirən. Bəli. Bir də Qəbələdə. Bəli. Başqa yerlərdə var, ancaq o səviyyədə deyil. Bəli. Ancaq bizdə bu mərkəz əyalət nə qədər ki bu problemdir, bu elə problem olacaq, elə də qalacaq. Çünki həməşə mərkəzə yaxşı fikir verilir, əyalətlərə fikir verilmir. Bəli. Əgər əyalətdən də komandalar çıxsa, Respublika birinciliyi genişləndirilsə, bütün şəhərlərdən, rayonlardan komandalar çıxsa, onda əlbəttə ki, bizim futbolumuz lap yaxşı inkişaf edir. Ancaq bu, indiki hal-hazırki devirdə düzgün gəlmir, 8 komanda var. Onda demək olar ki, bir dənə Qəbələ, bir də Kəpəz-Kəpəzdə indi lap aşağı 8-ci pillədədir. Ondan başqa hamısı mərkəzdə oynayan komandalardır. Deməli, mərkəz varsa, əyalətdə o qədər inkişaf yoxdur. Onu inkişaf etdirmək üçün yerlərdə komissiyalar getməlidir, futbolçuları seçib ayırmalıdır, komanda yaradılmalıdır. İndi o dövlətin ayırdığı o pullar heç lazımı olan yerlərə gedib düzgün çatmır. Bəli. Ona görə də inkişaf yoxdur. Yəni, deyirsiniz ki, əslində, hər bir bölgədə çox möhtəşəm oyunçu var, sadəcə onu kəşf etmək lazımdır. Bəli, bəli. Onları çəkib irəli gətirmək lazımdır.
Doğru vurguluyorsunuz. Bəzi vaxta deyirlər ki, futbol biraz da şovdur. Bəzi dünya futbolçularını izləyirik. Məsəl üçün, Ronaldo'nu götürək. O jestləri ilə daha çox yadda qalır. Deyilənə görə onların pərəstişkarı Ronaldo'nun jestlərinə görə daha çox sevirlər. Nəinki oyununa görə. Necə düşünürsünüz? Azərbaycanda elə bir futbolçular varmı ki, onlar da şov göstərsinlər, oyun yox? Və yaxud da deyirsiniz ki, yox elə. Oyunu daha yadda qalandı, nəinki şovsu? Bu futbol elə bir oyundur. Burada futbol oynamaq lazımdır. Kimsə şov göstərirsə, o öz üçün göstərir. Sən yaxşı futbol oyna, mənə göstər. Səni mən alqışlayım. O şov göstərir ki, bura teatr deyil, ya konsert zalı deyil ki, sən burada şov göstər, cəmaat sənə baxsın. Yaxşı oyunçusan, qolları vurursan, gözəl texnikaya maliksən, öz texnikanı göstərirsən, tamaşası da görür də sən hansı səviyyədə oyuncusan. Şovu göstərməsən də olar. Banişevski də qol vururdu. Qurban Qurbanovun özü də qol vururdu. Onlar heç şov göstərmirdilər. Ancaq cəmaat, azarkeşlər onları sevirdilər. Nəyə görə? Yaxşı oyuna görə. Şovu göstərmək o qədər vacib deyil. Əsas məqsəd qapıya qol vurmaqdır təbii ki. Bunu da bacaran oyuncu hər zaman alqışlanır, hər zaman dəyərləndirilir. Sizin fikrinizcə 10 milyonluq bir xalq üçün 1-ci liqada 8 komandanın olması normaldır, yoxsa çox artıqdır, yoxsa aşağıdır? Sizin fikrinizi bilmək istərdim bu barədə. Çox aşağıdır. Bəli. Bunu heç olmasa 12 komanda eləsələr, bəli, gözəl olardı. Bütün bu əyalətlərdə, şəhərlərdə var. Bəli. Oyuncular var, komandalar var. Bəli. Birinci liqanın komandaları iştirak edir. Bəli. Onların deməli, hər mövsümdə iki komanda Premier Liqaya çıxmağa namizətdir də. Bəli. Onlar da çıxırlar da. Ancaq maliyyə ucubatından onlar orada maliyyə oynaya bilmirlər. Yenə elə qalır 8 komanda. Bəli. Ancaq AFFA bütün o komandalara lazım gəldikdə həm maddi cəhətdən köməklik göstərir, həm mənəvi cəhətdən. Bəli. Bütün o komandaların çatışmayan maliyyə vəsaitlərini görsən, AFFA özü ödəyir. Yaxşı olardı ki, elə o vəsaitdən biraz da o komandalara ödənsin, komandaların sayı artırılsın. Onda inkişaf daha çox olar. Xosrov müəllim, yəqin ki, siz də mənimlə razılaşarsınız. Mən indiki dövrdə təəssüfsiz keçirirəm. Və düşünürəm ki, bölgələrdə Azərbaycan Liqasına azarkeşlik edən insanların sayı azalıb. Bunun da səbəbi var. Elə özümüzdən götürək, bir neçə il bundan öncə mənim yaşadığım Bərdə şəhərində futbol komandası mövcud idi. Birinci liqada mübarizə apardı ABM Bərdə, daha sonra Yevraqda Karvan, daha sonra Tovuz Duran komandaları və bölgə sakinləri, xüsusilə bu rayonun sakinləri daha çox futbola meyil edirdilər, daha çox azarkeşlik edirdilər və hazırda isə paytaxtda 8 olan Azərbaycan Liqasında fəaliyyət göstərən 8 qrupdan demək olar ki, 4-5-i paytaxt qruplardır. Bu da Azərbaycan futboluna öz mənfi təsirini göstərir, xüsusilə də bölgələrdə futbolun inkişafı və gənc futbolların yetişdirilməsinə. Bəli. Tamamilə düz buyurursunuz. Mən indi götürürəm eləcə təkcə Ağdam komandasını. Bəli, bəli. Qarabağ. Qarabağ düzdür. Onun oyununa indi biz əlbəttə ki, əhsən deyirik. Bəli, bəli. Necə oyun göstərirlər? Son illərdə nailiyyətləri. Bəli, böyük nailiyyətlər var. Bəli. Ancaq bir şey var da, bunlar Quzanlıda oynuyurdular, Bərdədə. Bağışlayın, Ağdamda. Bəli, bəli. O vaxtları orada idman kompleksi var idi. Gözəl bir kompleks. Bəli. Böyük də stadion. Neçə min tutumu. Bəli. Azarkeş tutumu olan stadion var. Mən özüm şəxsən izləmişəm həmin Qarabağın oyunlarını. Orada hər oyunda stadion tamamilə dolurdu. Nəinki Ağdam sakinləri? Demək olar ki, bütün bölgə, ətraf bölgələr, yaxın bölgələrdən bəli, bəli, gəlirlər. Bəli. Onda inkişaf da var idi. Orada gələn azarkeşlər də çox idi. Necə ki, deməli, 68-ci ildə onda Dinamo Kirabat deyirdilər də, bəli, Gəncə. Dinamo Gəncə Premier Liqaya çıxdı SSR birinciliyində. Bəli, bəli. Onda da həmin komandanın oyununa baxmaq üçün bütün bu ətraf rayonlardan hamı ora axışırdı.
Orada deməli nətər deyim, maşınları saxlamağa yer də tapılmırdı. Bəli. O qədər azarkeş gəlirdi. İndi ancaq həmin futbol, həmin azarkeş yoxdur. Çünki o hamısı çəkildi, getdi, demək olar ki, paytaxtımıza. Əyalətlərdə qalmadı. Mən özüm xatırlayıram, Kəpəzin oyununu, Kərvanın oyununu necə maraqla izləyirdik. Hətta orta məktəbdən bizə aparırlar. Özümüz sevə-sevə gedirdik oyunları izləməyə. Arzu edək ki, 2018-ci ildə əyalətdə olan o yaxşı oyuncuları da kəşf etsinlər, onlardan da yaxşı bir komanda hazırlansın və bu təbii ki, bizim üçündür, bizim futbolun inkişafı üçün atılan addımlar olacaq. Təşəkkürümüzü bildirik, Xosrov müəllim, çox sağ olun. Bəli. Sağ olun, maraqlı bir söhbətimiz oldu. Sağ olun. Arzu eləyək ki, Azərbaycan futbolu indən belə daha da yaxşı inkişaf etsin. Bəli. Bütün ümidimiz, arzumuz da onadır. Çünki Azərbaycanın bir çox sahələrində inkişaf gedir və futbola da böyük qayğı, önəm, istər maddi, istər mənəvi dəstəki var. Ümid edək ki, hər şey Azərbaycan futbolu üçün yaxşı olacaq. Bəli, bugün maraqlı bir söhbət apardıq ümumilikdə futboldan, Azərbaycan futboluna və təbii ki, eyni zamanda Tofiq Bəhramovla bağlı söhbətlərimizi sizinlə paylaşdıq. Beləcə, həftənin bazar ertəsinin ilk efirində maraqlı bir mövzu müzakirə olundu. Və bu mövzu ilə də sizinlə sağolaşırıq. Necə deyərlər, növbəti görüşlərdə görüşənə dək. Sağ olun, salamat qalın. Hələlik.